Salam, özünüzü təqdim edərdiniz? Salam, mən Heybətzadə Ceynur, 17 yaşım var, 11-ci sinifdə oxuyuram. Ceynur, məqsədin nədir, nə üçün hazırlaşırsan? Məqsədim həkim olmaqdır inşallah, tibb fakültəsinə hazırlaşıram. Bunun üçün də EQ dərslərini seçdim və burada təhsiləmə başladım. EQ dərslərinin tibb fakültəsinin qəbullarını gördüm və məni cəlb elədi. Ona görə də qərar verdim ki, EQ dərslərində təhsil almağa başlayım və hal-hazırda da təhsil alırım. Dərslər necə gedir? Çətinliklərin var? Dərslər çox gözəldir. Çətinliklər yoxdur. Çünki müəllimlər çətinliklər üzərində ciddi çalışırlar. Başa düşmədiyimiz, anlamadığımız mövzular olanda əlavə dərslər olur. Müəllimin praktik və aydın üsulları ilə çətinliklərimiz aradan qalxır. EQ dərsxanələrinə, yaxınlarınıza, dostlarınıza məsləhət görərsiniz? Bunu əvvəlcə deyim ki, mən EQ dərsxanədən əvvəl 3 kursda təhsil almışam. Lakin nəticələrim məni qane eləməli. Ona görə də EQ dərsxanəni seçdim. EQ dərsxanələrində dərs saatları çox olması, əlavə dərslər, aylıq və həftəlik sınaqların olması və imtahan əvvəl kampan olması mənim üçün üstünlükdür, üstünlük təşkil edir. Biz burada müxtəlif nəşrlərdən istifadə edirik. Bunun özü də mənim üçün bir üstünlükdür. Buna görə də hər kəsə EQ dərslərini seçməyini məsləhət görürəm.